Əfiv sanki müvafiq hərəkət heç baş verməmiş kimi şəxsi iddia edilən cinayət və ya digər hüquq pozuntusuna görə təqsirləndirilmək və məhkum olunmaqdan azad edən hökumət qərarıdır. Dövlətlərin yurisdiksiyalarından asılı olaraq, əfiv cinayətə görə məhkum olunmazdan əvvəl və ya məhkum olunduqdan sonra verilə bilər. Əksər ölkələrdə əfiv cəmiyyətə öz borclarını ödəmiş və ya əfv olunmağa layiq edilən şəxslərə verilə bilər. Bəzən də əfv səhvən məhkum edilmiş və ya səhvən məhkum olunduğunu iddia edən şəxslərə verilir. Bəzi dövlətlərin yurisdiksiyalarında əfvin qəbul edilməsi, yəni şəxsin əfv olmasına razılıq verilməsi, dolayı yolla onun təqsirli olmasını qəbul etməsi kimi başa düşülür. Bəzi hallarda əfv edilmək barədə təklifdən bu əsasa görə imtina olunur. Son zamanlarda səhvən cinayət törətməkdə ittiham olunan şəxslər əfvi qəbul etmək əvəzinə apellyasiya məhkəməsinə şikayət etməyi seçirlər. Lakin bəzən ikinci dəfə məhkəmə xərcləri ilə üzləşməmək üçün şəxsin təqsirsizliyi mübahisə edilmədikdə ona əfv olunmaq təklif olunur. Bu, xüsusilə ölüm hökmü tətbiq olunduqda əhəmiyyət kəsb edir. Əfvlər bəzən korrupsiyaya qarşı mübarizə mexanizmi kimi də görünür. Bəzən bunun əksi də ola bilər. Məsələn, bəzi əfvlər siyasi maraqlar naminə şəxsə effektiv toxunulmazlıq formasında verilən səlahiyyətli şəxslərin korrupsiyonər hərəkətləri kimi görünə bilər. Azərbaycan dilinin izahlı lüğətində əfv sözünün izahı günah və qüsurunu nəzərə almama, günah və təqsirindən keçmə, günahı bağışlama kimi göstərilib. Azərbaycan Respublikası Konstitusiyasının 3-cü maddəsinə əsasən əfv etmə ilə bağlı referendum keçirilə bilməz. Konstitusiyanın 65-ci maddəsinə əsasən məhkəmənin məhkum etdiyi hər bir şəxsin öz barəsində çıxarılmış hökmə qanunla nəzərdə tutulan qaydada yuxarı məhkəmədə yenidən baxılması, habelə özünün əfv edilməsi və cəzasının yüngülləşdirilməsi haqqında müraciət etmək hüququ vardır. Azərbaycan Respublikasında məhkum edilmiş şəxslərin əfv olunması Konstitusiyanın 109-cu maddəsinin 22-ci bəndinə əsasən Azərbaycan Respublikası Prezidentinin səlahiyyətlərinə aiddir. 18 iyul 2001-ci ildə təsdiq edilmiş əfv etmə haqqında əsasnaməyə əsasən əfv etmə Azərbaycan Respublikası Prezidentinin müstəsna səlahiyyəti olmaqla fərdi qaydada müəyyən edilən şəxslər barədə tətbiq olunur. Əfv etmə bir qayda olaraq həmin əsasnamənin müddəalarına uyğun olaraq həyata keçirilir. Əfv etmə haqqında qərar Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə rəsmiləşdirilir. Həmin əsasnaməyə görə əfv etmə Azərbaycan Respublikasının məhkəmələri tərəfindən məhkum edilmiş şəxslərə və ya başqa dövlətlərin məhkəmələri tərəfindən məhkum olunmuş və cəzalarını Azərbaycan Respublikasında çəkən Azərbaycan Respublikası vətəndaşlarına, əcnəbilərə və vətəndaşlığı olmayan şəxslərə tətbiq edilə bilər. Əfv etmə haqqında Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə məhkum cəzasının qalan hissəsini çəkməkdən azad edilə bilər. Məhkuma təyin olunmuş cəzanın müddəti azaldıla bilər. Məhkumun cəzasının çəkilməmiş hissəsi daha da yüngül cəza növü ilə əvəz edilə bilər. Əfv etmə haqqında Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə həmçinin ömürlük azadlıqdan məhkum olunmuş şəxsin cəzası 25 ildən çox olmayan müddətə azadlıqdan məhkum etmə cəzası ilə əvəz edilə bilər. Habelə cəzanı çəkmiş şəxsin məhkumluğu götürülə bilər. Əfv etmə haqqında Azərbaycan Respublikası Prezidentinin sərəncamı müvafiq dövlət orqanları tərəfindən sərəncamda göstərilən müddəaların mütləq qaydada icra edilməsi üçün hüquqi əsasdır. Əfv etmə şəxsə bəraət qazandıran və cinayətin törədilməsi faktını aradan götürən hal deyil. Əfv etmə məhkum olunmuş şəxsə göstərilən humanizmin təzahürüdür. Qeyd edim ki, Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 82-ci maddəsi əfv etmə adlanır.
Eyni müddəalar orada da göstərilmişdir. Belə ki, həmin maddəyə əsasən, əfv etmə fərdi qaydada müəyyən edilmiş şəxs barəsində Azərbaycan Respublikasının Prezidenti tərəfindən həyata keçirilir. Cinayət törətməyə görə məhkum olmuş şəxs əfv etmə aktı ilə cəzanın qalan hissəsini çəkməkdən azad edilə bilər, yaxud ona təyin olmuş cəzanın müddəti azaldıla bilər və ya belə şəxsin cəzasının çəkilməmiş hissəsi daha yüngül cəza növü ilə əvəz edilə bilər. Ömürlük azadlıqdan məhrum etmə cəzası əfv qaydasında 25 ildən çox olmayan müddətə azadlıqdan məhrum etmə cəzası ilə əvəz edilə bilər. Əfv etmə aktı ilə cəzasını çəkmiş şəxsin məhkumluğu götürülə bilər. Azərbaycan Respublikasının Cinayət Prosessual Məcəlləsinin 356-cı maddəsinə əsasən təqsirləndirilən şəxs ömürlük azadlıqdan məhrum etmə cəzasına məhkum edildikdə, ona əfv haqqında vəsatət qaldırmaq hüququ izah edilir. Əfv etmə haqqında əsasnaməyə əsasən, əfv etmə barədə müraciət məhkum olmuş şəxs, onun müdafiəçisi, nümayəndəsi və ya qanuni nümayəndəsi tərəfindən verilə bilər. Azərbaycan Respublikasının Prezidentinə ünvanlanmış əfv etmə barədə müraciət və ya vəsatət Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının Hüquq mühafizə orqanları ilə İş və Hərbi Məsələlər Şöbəsinin əfv məsələləri sektorunda qeydiyyatdan keçirilir və əsasnamədə nəzərdə tutulmuş tələblərə riayət olunması yoxlanılır. Müraciətin Azərbaycan Respublikasının Prezidenti yanında əfv məsələləri komissiyasının səlahiyyətlərinə aid olması müəyyən edildikdə, müvafiq qaydada əfv məsələləri sektoru müraciət və ya vəsatət daxil olduğu gündən 3 ay müddətində tərtib etdiyi əfv etmə barədə məsələ üzrə toplanmış sənədləri və ümumi arayışı mahiyyəti üzrə baxılmaq üçün əfv məsələləri komissiyasına göndərir. Əfv etmə barədə məsələlər əfv məsələləri komissiyasının iclasında baxıldıqdan sonra komissiyada baxılmış sənədlər qəti qərar qəbul edilməsi üçün Azərbaycan Respublikası Prezidentinə təqdim olunur.